Stalinning atom bombasi va Uyg'urlar tarixining ochilmagan sirlari. Muqaddima o'rnida. 20-ci asrning o'ttirlaridan boshlab Germaniya, Yaponiya, Italiya, Sovet ittifoqi, Amerika, Angliya qatorliq davlatlar butun kuchi bilan o'zlarining harbiy texnikasini rivojlantirib, qudratlik harbiy kuchga ega bo'lish uchun zo'r mablag' sarf qildi. Bulibmi, Gitler Germaniyasi o'zining kelgusida dunyoni bo'ysundirish planini ko'ngliga pukkanligi uchun harbiy xomchotini yildan yilga ko'paytirib, harbiy texnikasini tez sur'atda rivojlantirib, dunyo bo'yicha eng qudratli armiya qurib chiqish ham eng ustun harbiy quvvatlarga ega bo'lish orqali ko'zlagan planini amalga oshirishga tirishdi. 2-ci jahon urushining boshlanishi harbisidagi ana shu qudratli kuchlar raqobati avj olgan paytlarda ilgari keyin Sovet ittifoqi, Germaniya, Amerika, Angliya va boshqa davlatlar olimlari insoniyat tarixidagi eng kuchli portiltish iqtidoriga ega bomba yasab chiqish mumkinligini tunib yetgan bo'lib, mazkur bombani yasash uchun turli chora tadbirlar qo'llanildi. Amerikadagi atom tadqiqoti va uni yasash fikri oldi bilan 1939 yili Germaniya Polshani besib olib, 2-ci jahon urushining muqaddimasini ochgandan keyin maydonga keldi. 1939 yili Gitler Germaniyasi uchun xizmat qilishni xolamay, Yevropadan Amerika qochib kelgan bir qism atom olimlaridan Vengriyalik fizik Klatsio Amerika hukumatini ogohlantirib, agarda Germaniya atom bombasini burun yasab chiqsa, uning oqibatining intayin ig'ir bo'ladiganligini ko'rsatdi. Arqadilla Einstein shu yili 8-ci ayda Amerika prezidenti Roosevelt xat yozib, atom bombasi yasash taklifini sundi. 1940 yilga kelganda Amerika olimlari orasida maxsus atom bomba yasash masalalarini muzokara qilingan bo'lib, faqat 1941 yili 6 dekabr kuni Yaponiya dengiz va havo qismlari Hawai orolidagi Pearl Harbor portiga tuyuqsiz hujum qo'zg'ashdan bir kun burunla Roosevelt Amerikaning atom bombasi yasash va jiddiy taraqqiy qildirish loyihasini tadqiq qildi. 1942 yili 8 ayda atom bombasi yasashni maqsad qiladigan Hamilot loyihasini tasdiqlab, mazkur loyiha bo'yicha atom quroli yasashga kirishdi. 1943 yili 7 ayda bo'lsa Atom Tadqiqot Institutini qurib, bu sohadagi butun tadqiqotlarni markazlashtirdi. Angliya hukumatı 1940 yili atom bombasi yasashni qaror qilib, bir maxfiy komitet qurdi. Bu komitetga Germaniyada tug'ilgan kommunist, ammo 1933 yili Germaniyadan Angliyaga ketib, shu yerda o'qib yerlashib qolgan fizika olimi Klaus Fikusmo qatnashtirildi. Bu arada Angliya bilan Amerika atom yasash sohasi bo'yicha yaqindan hamkorlashgan bo'lib, 1943 yili 12 ayda Angliya atom olimlari Amerikaning Hamlot planiga qatnashib, ikki davlat birlikda atom tadqiqoti va yasash hamkorligi olib borganda Fikusmo Amerikaga berib, mazkur loyihaga qatnashdi hamda atom texnikasiga oid texnik zo'r maxfiyatliklarni bilish hatto atom bazasiga fizika tadqiqotiga mas'ul bo'lish imkoniyatiga ega bo'ldi. Natsistlar Germaniyasidagi atom plani 1939 yili boshlangan bo'lib, Germaniya harbiy tayyorliklar va plan idorasi otaqliq fizika olimlaridan Werner Herzenberg bilan Otto Gannning boshlamchiligida
Орын жәмейті намы астыда тәтқиқат органы тәсіз қылыш білен атом тәтқиқаты вә атом бомбысы ясашқа жидді кірішті. Оның алдыда Амбург университетінің профессори Паул Хадак гетлерге атом бомбысы ясаш. Әгерді Германия атом бомбысыны ясаш мүмкіншілікі егі болса, ұрышта әл құлғыш орынны егелейдіңдіғі хақыда тәкіліп сұнған еді. 1940 yılı Şimali ve Şarkı Avrupa devletlerini işgal kılgandan keyin bir kısım devletlerde uran kanlarını tepip uran ayrış mümkinçiligine erişti. Hem de 1940 yılı 5. ayda Norveyini işgal kılgandan keyin aynı vakitte Avrupa'daki birdenbir ağır su işlep çıkarılan Norveginin Veymonik zavodunu kontrol kıldı. Шуныңдек, яны Белгияның уран канını контрол кылып, Германияның атом бомбасы планы үчүн эшләтти. Шу йылы 12-нче айга келгәндә уран тавлаш техникаларын игәлләде. Аны шуныңдан кийин Германия алымлары бүтүн күчү белән атом бомбасы ясашка кереклек техниканы үзлексиз тадқиқ кылып, һәм тараҡи кылдырып, мол тәҗрибәләрен топлаган булсымы? Lekin Germaniyaning yadro qurol yasash plani ittifoqchi davlatlarining uzluksiz hujumlari va buzg'unchiligiga uchrab, natsistlarning atom bombasini yasab bitirish vaqti orqaga surildi. Masalan, 1943 yili 2-nji oyda Angliya oliy harbiy qo'mondonlik shtabi Germaniyaning Norvegiyadagi Veymonik eg'ir suv yasash zavodini portlatish uchun bir zarbidor atrat tashkillagan bo'lib, 6 kishilik mazkur guruhga muvaffaqiyatli holda bu zavodni portlatib, Gitlerning atom bombasi yasash planini eg'ir darajada buzg'unchilikka uchratdi. Bu zavod bir yilga yaqin vaqt atom bombasiga keraklik eg'ir suv ishlab chiqarish mumkinchiligidan mahrum qolgan bo'lib, bu ahvol Germaniyaning atom bombasini burun yasashni kechiktirib, ittifoqchilarning oxirgi g'alibasi uchun imkoniyat yoritish rol o'ynadi. Albatta, Gitler Germaniyasining nima uchun atom bombasi yasashga eng burun kirishib, yanada uni yasab chiqishga ulgurolmadi. Деген суал, азыргычы муназыра козғаватқалықы мәлім болып, бұның асаслық сәбәпләре сүптеде төвендеке амылларыны әсләп өтіш мүмкін. Біріншеден, итпақчы армиясының нацистларының атом ясаш базыларға хава хүчімі козғап, оларға түрлік бұзғыншылықларыны еліп келіші. Германия hükümetinin birli vaqtda köp səplərdi uruş qilish nəticəsində maddi və iqtisadi cəhətdən qiyinçılıqqa yoluqub atom planığı silingan məbləğdə kəmçilik görülüşü. İkincidən, atom tədqiqat tarmaqlarını tarmaqlaşdırıb edib bir mərkəzə yığınçaqlay almay. Alimlar arasında daim fikir və tədqiqat ixtilaflarının kelib çıxışı, şunundak yana natsistlərinin dərəcədən taşqırı Erikçilik siyasiti yürgüzüp, Einstein qatarlıq köpligen Yahudi və başqa millətlərdən kilib çıqqan atom sahəsigə münasibətlik alımlarını çətki qiqşi, həm də onlarını zərbi beriş obikti qiliş tüpəylidin, onlarının Gitler Germaniyası üçün işləşdin baş tartıb, onun əksicə Amerika və Əngiliyinin atom bombası planı üçün xizmət qilişi. Üçüncüdən, Gitler Germaniyasının uruşunun dəsləbki basqışlarda özlərinin hərbi qudurdiga həddidin ziyadı işinib getib, atom quralı bolmağan əhval astıdiki məvcud hərbi küçəgə tayınıbmı uruşini axırlaşdırıb qəlbəgə erişələydiğanlıqı bolğan həddidin ziyadı işinişidin kilib çıqqan özlərini küçlük çağlaş həmdə Amerika, Əngiliya və Sovet İtipaqının unçuvala tez arıda Atom bombası yasayalaydığanlığa işenmegenliki qatarlıq xata hökümlərimi ən mühim amıllardan bulub hesablanıdı. İkinci cəhan uruşunun başlanışı və gün sayın ciddiyilişi həm də uruş səplarının kengeyişi, şunundak Sovet İtipaqı,
Amerika ve Angliya Katarlıq iştipakçı devletlerinin 1944 yılından tartıp, Germaniya armiyesine karşı hərbi hərkətleri həl qılğıç basqışqa ötüş jarayanında atom quralğa ige buluş vəziyyətinin mühim təqəzzasıqa aylanğan bulup, Sovet İttifaqı Germaniya, Angliya ve Amerika məzkur quralğa tez ige buluş üçün texmi ciddi həm də mutlaq məxfi tədbirlərini aldı. Çünki məzkur quralının aldı bilən kimnin qolida buluş eyni vaqtdiki dünya vəziyyəti və tərtibini belgiləşdiki üstünlükkə bağlanışlıq məsələ bolğaşqa, əgər də məzkur qural Hitler Germaniyası tərəfindən burun yasılıb, işletiş pürstigi erişilsə, nazistlarının bütün səplər boyca itibakçılarını, yəni Sovet İtibakı, Amerika Qoşmuş Ştatları, Angliya, Qatarlıq dövlətlərini məğlubiyyətkə uçurtışı, bəlki Hitlerinin dünyanı boysundurub, 3-cü imperiya quruş düşünü əməlgə aşırgan bolar idi. Şu səbəbdən 2-ci cihan uruşu davamıda atom bombisi Germaniyadan burun yasab çıxış və ya ki Hitler Germaniyasının bu planının işqi işiga yol qoymaslıq iştipakçı dövlətlərinin hərbi siyasi strategiyasının mühim gün tərtibiga qoyulğan bolsumu, amma atom planı və texnikisi mutlaq məxfi tutuldu. Cümleden Amerika bilen Angliya bu sahada hemkarlaşsın mı? Bırak onu öz itibakçı Sovet İttifakı'dan hem de ortak rakibi Hitler Germaniyası'dan mutlak mehbi tutkan bulup Amerika, Angliya, meyli Sovet İttifakı ve ya ki Germaniya bolsun her ikilisininle bu koralga özlerden burun igi buluşunu halamagan idi. Çünki bu quralğa məzkur işki dövlətinin qayısı özlərdən burun igi bolsa, oxşaşla onlarının mənbəətlərgə xilap bulub. Əgər Germaniya burun igi bolsa, 3-cü imperiyasının qudurti itibakçılarını vəyran qılıb, dünya siyasi tərtibini Hitler Germaniyasının bəlgiləş üstünlüki buladdı. Bu əlbəttə Amerika, Angliya və Sovet İttifaqının mənfəətlərgə ortaq ziyanlıq bolsumu, bıraq Amerika Angliyasının oxşaşlı Sovet İttifaqının bu quralğa özlərdən burun igi buluşunu xalmasdıqdiki səbəb. Əgər 2-ci cəhan uruşu Hitler Germaniyasının məğlubiyyəti bilən axırlaşqan təqdirdimi, 30 ildən beri Qərb kapitalizm dünyası bilən rəqabətləşib həm düşmənləşib kəlgən dünyanı ideologiya cəhətdən ikiyə bölüb, özlərgə küç toplab, axırda komünizm lozunqisi astıda bütün dünyadakı rəhbəri dövlətlik səlahiyyətinə erişməkçi bolğan Sovet İttifaqının atom quralığı tayınıb, 2-ci dünya uruşunu axırlaşdırışda zor həss qoşqan. Ən qalib və qudretlik məmləkət sübtədə qət götürüb, xuddi Hitler Germaniyasına oxşaşla Amerika, Angliya və başqa qərb dövlətlərinin mənfəətlərini zərbəyə uçurtdatdı. Amerika, Angliya, Fransiya üçün elib etqanda məyli nazizm, məyli komünizm bulsun hər işkilisi oxşaşla xətərlik ideologiya bulub qərbnin demokratik, ərkin ideyisi və başqa türlük mənfəətlərgə tamamən xilap idi. Nəticədə, uruşdan keyinki dünya tərtibini qaytadan bekitişdə yalğız Sovet İttifaqı əməs, bəlkə Amerika, Angliya, Fransiya bir tərəf, Sovet İttifaqı bir tərəf bulub rol oynadı. Zaten soğuk münasibətlər uçuruşumu, ənşu mənfəətlər toqunuşunun xülasından ibarət idi xalas. Ondaqda, Sovet İttifaqı atom bombası məsələsinə qandaq pozisiya tutdu? Həm də bu sahədə qandaq hərəkət qollandı? Nəmi üçün Sovet İttifaqı Amerikadan 4 il keyin məzkur quralğa igi boldu? Deyən sualının toğulışı təbii. Ümumən bu hər qızmı yeni sual əməz. Bəlkə məzkur suallar 50 ildən buyan davamlaşıb kələvatqan bolsumu, amma bunun arısıqa Sovet İttifaqının atom bombası igi buluşu da Uyğurlar, cümleden 20. əsrinin 40-cı illerdeki dünya siyasi tarixidiki bir məzgillik qısturma küyü bolğan.
Şərqi Türkistan Cumhuriyeti və ya ki, 3 vilayət inqilabi hökuməti qandaq rol oynadı? Deyən sualını qoşqanda, məzgur tema bir az yenilinidu, həm də toluqlinidu. Stalinnin atom bombası xiyali qandaq tuğuldu? Bugünkü Rusiya tarixçiləri Sovet İttifaqı hökumətinin atom yasaş ideyasının payda buluşu, həm də bu sahədə məxsus plan tüzüb, işqi kirişinin Germaniya, Angliya və Amerikadan keyin bolğanlığını hökm qılsın mı? Lekin pərəz qılışqa buldu ki, Hitler Germaniyasının hərbi xamçotunun yıldın yılğa köpəytib, hərbi texnikisini tez sürətdə ravajlandırıb, dünya boyunca ən qudretlik armiya qurub çıxış arqılıq, özlərinin dünyaya zomigarlıq qılış planını əməlgə aşırışqa uğrunuşu hətta 1939-dən 1940-cı yıllarda Polşa həm başqa bir qısım Şimali Yavropa dövlətlərini besivilişi eyni vaqtda Sovet İttifaqı, Angliya qatarlıq dövlətlərini oxşaşla əndişigi salgan. Gərcə, 1939-cı yili 23-cü avqust günü Germaniya Polşağa hücum qılışı bilən 2-ci dünya uğruşini başlaşqa bir həbt qalğanda Moskvada Sovet İttifaqı Germaniya öz ara uğruş qılmaslıq kelişimi tüzügən bolsumu, bıraq Moskva yanıla hərbi cəhətdən Germaniyadan xatırcam əməs idi. Getler Polşni və arqıdılla başqa Yavropa dövlətlərini arqıma-arqa işğal qılğandın kiyin, hərbi cəhətdə Germaniyadan aciz qilişni texımı xalimidi. Uruş otlarının uçqınları çaqnavatqan aşu künlərdə Germaniya alimlərdən Ottogan, Fransiya alimi Frederic Joliot-Curie qatarlıqlar 1938-ci yili Uran 235-ni parçalaş arqılıq, onundan küçülük bir sıqlıq energiyisi çıxırış mümkünlikini səzdi. Bu, zor qızıqış qozgıdı. Arqıdınla, Rusiya alimlərdən Georgi Filrov bilən Yulia Hartino 1939-cı yili Uran 235 reaksiyasidan küçülük partlatqıç yasaş mümkünlikini bildi. 1939-cı yildən 1940-cı yil bolsa, atom bombası yasaş məsələsi Amerika alimləri arasında hətta mətbuatlarda payda buluşqa başladı. Qısqısı, atom bombasından ibarət partlatış iqtidarı ən küçülük qırğıç bomba üçün Uran 235-nin həl qılğıç material qılındığanlığı itiraf qılınıb bulunğan idi. Stalin hökumətinin öz dövlətinin ətrafında yüz verib atqan bu bir qatar zor hərbi siyasi özgürüşlərə, şunundak Germaniya, Angliya və Amerikanın atom bombasını öz içigə alğan hərbi pən texnikasına münasibətlik uçurlarğa diqqət qılmaslıqı həm də bununğa cavabən Sovet İttifaqının hərbi və eğir sənayetini texmo ravajlandırışını tezlitişini oylamaslıqı mümkün əməs idi. Ən şu səbəblərdən Sovet İttifaqı hökuməti öz dövləti təvəssüdlə əməs. Bəlki, eyni vaqtdiki Sovet İttifaqının təsir astıdiki rayon hesablanğan Şincan ölküsüdümü geologiyilik təşürü elib berib, yer astı baylıqlarını cümlədən Uran, Wolfram qatarlıqlarını öz içigə alğan türlük kəm uçuraydıgan metal baylıqlarını tepib çıxıb və qezib, onu Sovet İttifaqının strategiyilik sanayət planları üçün işiltişini qarar qılğan idi. 1941-ci yili 6-cı ayda Germaniya armiyası Sovet İttifaqına hücum qozğab, Sovet-German urışı başlanğandan keyin Sovet alimləri arasında atom bombası haqqındakı münazirələr meydanğa çıxdı. Hətta 1941-ci yili Həqiqət gəzitinin 13-cü oktyabrdiki sanında akademik P. L. Kaptesinin bir şəhərini hətta milyonlab adəmini bıraqla qırvetiş mümkün bolğan atom bombası haqqıdiki inkas elan qılındı.
Qısqısı, bu vaqtda Sovet fizika və ximiya alimləri arasında həqiqətən mündaq bir qoralının icat qılınış mümkünçilikəgi bolğan işənç şəkilinib bolğan idi. Sovet İttifaqı qoşunlarının Germaniya armiyası tərəfindən zor məğlubiyyətlərə uçurtub, dövlət təqdiri eğir təhdidke duç kelibatqan 1941-ci ilinin öktəbir iyidə Sovet İttifaqı Kompartiyası Mərkəzi Komitetinin çağırğan bir yığınıda Sovet İttifaqı Xalq İçki İşlər Komissarının komissari Laurenti Beria dokulat berib, Angliyanın atom quralğa igi buluş üçün uran planı tüzgənlikki. Amerikanın bolsa atom bombasını yasaşqa ciddi tutuş qılğanlıqını razvedka arqılıq igənlikənlikini məlum qılğan. Bu materiallarını Angliyanın uran tədqiqat komitetidə işləyətqan fizika alimi Sovet casusi Fikum məxbi türdə təminligən bulub, o Angliyanın belki 2 yıl içində atom bombası yasab çıxışı mümkünlükini yetküzgən. Arqadınla, məzkur casus yana uran 235-nin tüzülüşü və ayrılış haqqıdiki texnikli küçürlərini uzun ötməy, Britaniya hərbi kabinti təyarlıqan atom bombası haqqıdiki məxbi dokulatının tuluq nusxısını Moskovağa yetküzdi. Beria bu uçurlarını Stalin'a məlum qıldı. Lekin mazkur materiallarning hammasi nihoyatda murakkab bo'lganligi uchun uni faqat kasbiy atom olimlarla tushunalaydi. Shu sababdan bu materiallar toki 1943 yilgacha 1,5 yil maxfiy saqlandi. Shuni eskartmay bo'lmaydiki, ayni vaqtda o'zini proletariyaning eng ulug' dohisi, xalqaro kommunizm harakatining dohisi deb hisoblagan Yusuf Stalinning Uyg'ur elidan qimmatli kam uchraydigan strategik ahamiyatga ega ranglik metallar jumladan munosabatlik yer osti boyliqlarini tekshirib tepishga o'zi bevosita orlishi ham rahbarlik qilishi mazkur planning faqat oddiy holda geologiya va ranglik metal sohasining xizmati emasligi balki davlatning harbiy siyosiy qudrati bilan munosabatlik plan ishkanligini ko'rsatsa kerak. Jallatlarning orasida tuzilgan 50 yillik kelishim. Gruziyadan chiqqan Yusuf Stalin bilan Manjuriyadan chiqqan Shingsayning o'tgan asrning 30-yinchi yillardagi insoniyatning fojialik tarixida jallatlik bilan muhim iz qoldirganligi tarix soti tomonidan allaburun hüküm kılınıp bulunğan. Onlarının biri usta, biri şagird bulup, bırak rahimsizlikte her işkilisiyle oxşaş. Ustası Stalin öz ayalını hem en yakın dostları, özünü kollağan hizmettaşlarını öldürgen bolsa, şagirdi Shingsaymo oxşaşla bir korsaktan tuğulgan öz inisini hem de en yakın dostlarını öldürgen. Aldın kısının kolu da milyonluğun insanlar hayatıdan ayrılgan ve hanı veren bolgan bolsa, oh şaşla, kiyinkisinin kolu da mu 100 manlığun insanlar öldü ve hanı veren boldu. Yeni gelip, bu işki şahısının kolu da ölgen hem veren bolgan uyğurlarının sanını hesaplap çıkış teximu qiyin. Stalin'nin nazarida Shingsay rahbarligidagi Shinjang ölkəsi öz təvəlligidagi joy bo'lib, Sovet İttifaqının 17-ci və yoki 18-ci cumhuriyyətigə oxşatılğan. Çünki aynı vaqtda Gərb siyasiyonları Taşqın Mongoliyani Sovet İttifaqının 16-ci cumhuriyyətigə oxşatqan idi. Biroq Moskvaning 15 İttifaqdaş Cumhuriyetinin taşqırısıdiki öz bilen Çigra Mezgur İşki rayonunun Moskva üçün oxşumağan dərəcədə strategiyelik əhmiyeti, közlengen məqsidi bar idi. Onlarının biri Taşqı Mongoliya pəqatla Sovet İttifaqı tarafıdınla itiraf kılıngan müstakil dövlət bulub, amma Şinjan ölkisi namdı Cungo'nun bir ölkisi dəb eytilsimu, likin əmeliyyətdə bu yer Nanjingə əməs, belki Moskvaga biqinatdi.
Stalin her xil sebepler tüpeylidin bu yerde meyli Uygurlar tarafından veya ki başka milletler hatta militaristler tarafından müstakil bir devletin kuruluşuna kat'i yol koymaslı kararı kelgen bulup, hatta Şinsay'nın uda bir kanç kıtım Şinjan'ın müstakil sosyalistik cumhuriyet kılış veya ki hiç bulmağanda Sovyet İttifakı'nın bir ittifaktaş cumhuriyetine aylandırış talepini red kılıp, Şinsay'nın 6 büyük siyasının tərkibiga Şinjanı əbədi Cüngonun bir ölkəsi qılış degen maddəni kirgizdi. Eyni vaqtdakı məzkur ölkə Stalin üçün öz eğir sənayetini rəvajlandırışdakı sənayet xam əşyası, həm çarvıçılıq, dehqançılıq məhsulatları bazisi, şunundak yenik sənayet mallarını oğunçuvaşqı setib, zor soda ixtizat kapitali yaratadığın məxsus bazisi idi. G'arb dunyosida paydo bo'lgan atom quroli yasash planidan orqada qilishni xohlamagan Sovet ittifoqi hukumati bu joyda geologik tekshirish olib berib, qimmatli kam uchraydigan metallar va boshqa yer osti boyliklari, qisqasi radioaktivli metallarni qidirib tekshirish ham uni qizish planini allaburun bekitib bo'lgan edi. Әні шу пилан бойынша 1940 елі 26 октябрь күні Совет Итпақи Компартиясы Мәркізі Комитеті вә Совет Итпақи Халық Комиссариятлары кеңеші иығын ечіп, аталмыш Шинжанда қайлай іздәш әм иліш әқіда бір мұтлақ мәқпей қарары қобыл қылған. Mutlaq məxfi deyə bəkitilən məzkur qərar Rusiya dövlətlik arxivxanasındakı Stalinin alahidə popkisində saxlanğan olub, bu hüccət hazır tədqiqatçıların faydalanışı üçün içib itilgən. Hüccətin toliq teksti mundaq. Sovet İttifaqı Xalq Komissariyonları kengişi bilen Sovet İttifaqı Bolşeviklar Partisi Merkezi Komiteti atılmış Şinjan ölkəsində qələy və onunla münasibətlik bolğan kəm uçuraydıqan paydılıq yer astı baylıqlarını izdəş haqqıda tövəndiki qararını çıxırıdı. Birinci, Sovet İttifaqı Rənglik Metal Xalq Komissariyonu tərəfindən otturğu qoyulğan kelişim layihəsini təsdiqləş. İkinci, Xalq Rənglik Metal Komissariyansıqa atalmış Şinjan ölkülük hükümeti bilən 50 yıllık mühlet bilən atalmış Şinjan teritoriyası da qələy və onunla münasibətlik paydalıq yer astı baylıqlarını izdəş, həm mənbələrini təkşürüş və işlitiş hüquqıqı erişiş haqqıda konsesiya kilişimi tüzüş hüquqı beriş. Üçüncü, atalmış Şinjanda qələy izdəş, mənbələrini təkşürüş həm işlitiş işləri boyunca konsesiya başqırmısıqa tövəndiki tərkibini bəlgiləş. Birinci, başqarma başlıqı yoldaş Karpinko Fidor Akyevich. İkinci, muavin başlıqı yoldaş Shibayev Petis Andreevich. Üçüncü, baş injiner yoldaş Shimanov Konstantin Ivanovich. Төртінші, баш геологиялык юлдаш Лоз Хичкин Михаил Павлович. Төртінші, Фи Акарпинкоға үрімчедікі Совет Итпақының баш консули юлдаш Бакулин Иван Николаевичның қатнишчі білен Шинжан өлкілік хөкімет білен консесия хақыда келішім үшін сөздішіш іліп берішін тапшырыш. 5-ci, Xalq Rənglik Metal Komissariyatı 1940-cı ili dekabrdan burun 1941-ci illik komissiya xizmet planını Sovet İttifaqı Xalq Komissariyatları Kengişi və Komünistlər Partiyası Mərkəzi Komitetinin təsdiqləşigə sunuşu kerek. 6-ci, SSSR Xalq Komissariyatları Kengişi yenidiki İqtisadi Kengiş Xalq Rənglik Metal Komissariyatı tələb qılğan barlıq kereklik materiallar, maddi buyumlar və pulni 1940-cı ilinin 4-cı kvartalıqca acırtıb buluş kerek. SSSR Xalq Komissariyatları Kengişinin rəis Vyacheslav Molotov, Komünistlər Partiyası Mərkəzi Komitetinin sekretari Yusuf Stalin.
Sovet Kompartisi Merkezi Komitetide ilingan en şu mehbi karar boyca şu yili 11. ayının 26. günü Bakulun Karpinko başçılığıdaki Sovet İhtipaki vekilleri bilen Şınsay arasıda 50 yıllık mühletlik Sovet İhtipaki Atalmış Şincan Konsesiye Kilişimi imzalanıp, Sovet İhtipaki 50 yılı kadar bu zamandan yer astı baylıklarını içiş, Sovet iqtisadi ve başka cihetlerde alayda imtiyazı iyi buluş hukukunu kanunlaştırdı. Şınsay bilen Stalin arasında tüzülgen kilişim mutlak mehbi bulup, bunu aynı vakitte Cungo merkezi hükümeti bilmeydi. Sovet İhtipaki mezkur konsesiye kilişimi arqılıq geologiya xadimlarını xalığanca erkin halda atalmış Şincan'da faaliyet kıldırış, yer astı baylıqlarını tekşürüş ve qeziş imtiyazlarını kolğa keltirdi. Stalin'nin mundaq zor imtiyazı igi buluşi, emeliyette Stalin'nin 1934 yılı Xojiniyaz Hacim başçılığıdaki Uyğur qozğılançılarını ündek keltirip, Şarkı Türkistan İslam Cumhuriyeti'ni ahırlaştırıp, Şıngdoğben başçılığıdaki Ürümçi hükümetinin bütün ölkini kontrollük astığı ilişi. Xojiniyaz Hacim'ni muavin ölke reisi kılıp, kıltakka çürüp beriş. Altayski namıdaki Kızıl Armiya güçlerini evettip, 1934 yılı Macunyun'ni Ürümçi etrafıda mağlubiyetke uçurtuş şunundak Ahırda yine 1937 yılı Tengri Tağlarının Cenobu'a kaytıdın koşun kırgızıp, Abdunyaz Beg ve Mahusen başçılığıdaki Uyğur Tungan koşullarının kent kölemli kozgılanlarını bastırıp, Lepen şıp kalgan Şınsay hükümetini kutludurup kalganlıkı berilgen tölem veya ki bedelden ibaret bulup, Pütülley Dügüdek Moskova'nın iskenciske çüşüp kalgan Şınsay'nın munda kılmay mı amalı yok idi.